Azərbaycanda avtobus biletlərinin onlayn satışı ilə bağlı yeni layihə hazırlanıb. Layihə çərçivəsində hazırlanan və test rejimindən keçən biletim.az portalı bugündən istifadəyə verilir. Artıq bir çox avtovağzallarda bu proqram quraşdırılıb, hazırlıq işləri aparılıb və kadr hazırlığı görülüb. Rəqəmsal transformasiyanın təmin edilməsi istiqamətində görülən işlər çərçivəsində artıq şəhərlər arası, rayonlar arası müntəzəm avtobus marşrutlarına biletlər onlayn qaydada əldə ediləcək. Bunun üçün sərnişinlər və vətəndaşlarımız biletim.az portalına daxil olaraq bileti onlayn qaydada əldə edə bilərlər. Biletləri 10 gün öncədən əldə etmək mümkün olacaq. Onlayn bilet sistemi mərhəlli şəkildə bütün daşıyıcılara və avtostansiyalara əhatə edəcək. Biletlərin onlayn satışına da keçid birbaşa olmayacaq. Müəyyən müddətdə proses ənənəvi üsulla da həyata keçiriləcək, yəni bəzi avtovağzallarda kassadan da bilet əldə etmək mümkün olacaq. Çünki bir çox bölgələrdə deyək ki, internetə çıxışda müəyyən çətinliklər ola bilər, yaşlı insanlar bəlkə də bunu ala bilməzlər, amma istənilən halda müəyyən bir dövrdən sonra tamamilə onlayn xidmət baş tutacaq. Ancaq düşünürəm ki, gələcəkdə biletin qaytarılması, bron edilməsi, bu kimi xidmətlər də təqdim olunsun və bir çox dillərə bunun çevrilməsi yaxşı olar. Məsələn, rus-ingilis dilində də olsa yaxşı olar. Çünki biz məsələn, başqa ölkələrin təcrübəsində bunu görmüşük. Məsələn, Ukrayna təcrübəsində mən özüm bir dəfə bunun şahidi olmuşam. Sərnişinlər bilet əldə etmək üçün biletim.az saytına daxil olmalı və qeydiyyatdan keçməlidirlər. QR kod əsaslı bilet kağız və ya elektron formatda səyahət öncəsi təsdiq üçün sürücüyə və ya perron nəzarətçisinə təqdim olunmalıdır. Çinarə Vaqif, İlxan Novruzov, Telesər.